Demeli o oğru sensin ha? Hiç olmasa vitfasonundan utandı ha? Gören de diyer ki bundan yazığı yoktu. Benim el evvelden bu kızdan gözüm su içmirdi. Su içmeyi olsun sok serdi. Şalar bestin de zarafatlaşmayın. Peki Gülşen özü danışsın. Ne danışacak ha? Danışmağı yüzü var danıştı. Ha? Başını yukarı kaldır. Bura üniversitetti, üniversitet. Bura tahsil almaya gelmişsiniz. Daha oğurluk elemeyi yok. Ahmak öz bəxtini bağladı ya. Elə bilirdin, elədiklerini heç kim görməyəcək ha? Ya da bilməyəcək. Mən sənin kimləri yaxşı tanıyıram. Əvvəl özünü yazıq kimi aparıb, sonra da saman altından su yeridənləri. Deyirəm, yaxşıdır vaxtında tapdınız ha? Yoxsa sabahları bizdən də nəsə uğurlayardı. Oğlum Pərviz, mən imkan verərəm ki sizin başınıza belə bir oyun gəlsin. Özüm lazımı tədbirləri görəcəm. Kes sesini! Mən! Hele danışma dilin mi var senin? Yadında sakla. Uşaq ailenin güzgüsüdür. Görünür sizin ailenin güzgüsü elə baştan çirkliymiş. Aile terbiyesi görmeyen. Müəllim, belki təhkirə keçməyəsiz. Kes sesini! Sen de sil gözünün yaşını! Göz yaşıyla günahlarını uyumak istiyorsan? İndi bu saat senin valideynlerini çağıracağım bura. Qoy gelsinler. Uşaqlarının elədiyi harekete göre cevap versinler. Gel dalımca. Tez hele. Ya bu gücünü vaxtında sil de bu aile. Ne dedin sen? Okey? Ben bu evin kızı değil ha. Ben sen bacın değil ha. İnci ben öyle demeyi istemedim. Dedin ama. Ben de işittim. Şafa, ben bu evin kızı değil ha. Şafa, sualıma cevap ver, ben bu evin kızı değil ha. Şafa, bana cevap ver. Bilmirəm, bir daha onu bilirəm ki biz bacı değilik. Başka işine bilmirəm. Da telefonu Pərviz aç. Senin günahın yoktu aç. Spin. Ya da yaxşısı Pərviz ara bilməz. Gedirken özünü cibirə salacaq.
Sen benimle. Bile bile ki dostlarımın başında gelip niye yardıma salmışsın? Tural. Ama sen aynı hadiseni yaşamadın. Bak ben hılas edeyebildim Tural. Ama dostlarımı hılas edeyebildim. Tural. Dostlarının önünde senin hiçbir günahın yok. Bu neyse onları aparmak istedi ve apardı. Vessalam. Ona göre de sen hiç ne edeyebilmedin. Deniz benden güçlü çıktı. Dostlarımı hılas edeyim. Bu defa Deniz'den sen güçlü çıktın. Hem ben Deniz'in elinden kurtardın. Hem de Deniz'e korkmadığımı gösterdin. He Tural? Sen daha Deniz'den korkmursan he? Korkmursan he Tural? Bak sen Deniz'e girdin. He Tural? Korkmursan he? Ben başa düşebilmirim. Bu ne cür kız büyütmekti? Bu kız birinci kurstan belirleyir. Sonraki kurslarda ne inecek? Ayıptır. Bir büyüttüğünüz kızdan utanın. Gülşen oğlu zat değil, ağzından aşkına fikir ver. Ne vaxtdan öz nişan üzüğünü götürmək oğurluq sayılıb? Ne dedin sen? Nişan? Ne nişan? Fikir benim. Cavanlar bir-birini sevib, balaca bir üzüydü takla barmağına. İndi toyza da olmuyor. 17 yaşında kızı ərə vermək, heç bilirsiniz ne demektir? Zamdekan sen, dispeçersen, ne sen bilmirəm. Eşad. Kızı yersiz görməm sen. Bəlkə səndən izaz alam, toy nə vaxt edirəm? Fəruq əmin. Sen niye her şeyi buna deyirsən ki? Oğlum, çıx çöldə məni gözlə. Dedim, çıx çöldə məni gözlə. Demədim, çıx çöldə məni gözlə. Eşitmədin məni. Bu cavanlar hara bakırlar bilmirəm. Gül kimi kızsan, özünde üniversitede okuyursan. Hiç birbirinize uygun da gelmirsiniz. Yəqin yazıq atanda məcburiyyətdən sizi nişanlayıb. Gəlin bir eləyək. Bu məsələlər qalsın bizim aramızda. Heç kimə heç nə deməyin. Nə lazımdır, hürmətinizə keçin, yaxşı. Şey, öz aramızda qalmayıb, neyəcəyik ki? Amma Zakir müəllim bilsə, dərimi soyar. Sizə görə susuram. Çox sağ ol. Sən də qızım. Heç bir yerdə heç nə danışmırsan.
Eşittin? Grupta da ağzından bir kelime kaçırtmırsan. Aydındı? Narahat olma. Her şey yaxşı olacak. Çok sağ ol. Sağ ol. İnci, İnci, ne olur bir şey denen, dünenin hiç de danışmamsan. İnci, İnci, böyle gitmeden ne olur, üzerinde değilsin axı. Ay kız gidip avaryaza da eləyersen. İnci, ay kız eşitmirsən, hara gedirsən. İnci, bir şey de hara gedirsən. İnci, eşitirsən hara gedirsən. Bilse çok pis olacağım. Ne yapacağım ben? Yok bala kişi. Bakıram yavaş yavaş düzelirsin. Yaralarımın yeri sağalır ama el vuranda ağrıyır. Narahat olma bala kişi. İnanıram ki, sənə əl qaldıranlar geç tez cəzalarına çatacaqlar. Çatacaq, çatacaq. Sən narahat olma. Siz də görəcəksiniz ki, bala kişi əl qaldıran mən deyiləm. O günü səbirsizliklə gözləyirəm. Keçir. Hamı keçsin, otursun yerindən. Tez! Oturasın ha, kalkos! Sakin! Bu oğrun hələ dərsə gəlməyə üzü də var. Sən sus ay qız! Cəmadın üstünə şər atmayın! Mənim öz aramızı şərisiz atdınız da. Oturasın ha! Müşkatyon! Təhkir eləmin də. Oturasın! Düzdür uşaqlar. Mən də əvvəlcə kobudluq elədim, gəldim səsimi qaldırdım, hətta sizi də yoxladım. Gülşəni də günahlandırdım, amma bilin ki, Gülşənin heç bir günahı yoxdur. Nə oldu, birdən-birə fikriniz dəyişdi? Oğlum, Pərviz, Gülşən üzüyü yerdən tapıb götürüb. Fikirləşib ki, dərsdən sonra gətirib verər. Yadından çıxıb, sonra da mənim sözümdən tutulub, qorxub, heç nə deyə bilməyib. Çox gözəl, çox gözəl səbəbdir. Bir sözlə, uşaqlar, biz Gülşənlə danışdıq və hər tərəfli məsələni həll elədik. Bir şey bilin ki, Gülşən oğru deyil. Ailəsi ilə də tanış olduq. Atası çox mədəni bir insandır. Bir sözlə, uşaqlar, siz də bundan sonra başınızı aşağı sallayın, dərsinizlə məşğul olun. Oldu? Qızım, keç əyləş. Bax belə. Bəziləri deyəsən ərə getməyə yaman tələsir ha. Başqasının nişan üzüyünü oğurladığına görə. Eşitmədin dedilər axı oğuramayın. Gülşən.
Sen benden hiç ne gizletmirsin ki? Yok, ne gizledesiyim ki? Belə də bana, yaxşı yemeği, əl... Sən yaxşısan? Hə, yaxşıyam. Görən bir yerdə gedib gəlirsiniz. Ama nəsən, sevinmirsən ha? Sen karşılıksız sevir. Bundan artık ne istiyorsan. Yoksa korkursan, doğrudan aşık olursan. Bir de gitse öyle de olacak da. Gözlerine bak. Karşılıksız seveceksin sen. Bir sene var. Ne olur olsun. Meynesi bile salıp ki, hele de çıkabilmirim. Valla kim döyənləri tapdım? Əladı ki. Yücü de deyə devam ya. Hara gelsin? Hara gelə Pərvizə deyə de. Yox, yox. Əlimizdə subutumuz yoxdur. Həm də ki desək kimlə alacaq bizi? Pərvizə de deyəsən gelib dava edəcək. Özünü salacaq işe. O da düzdür. Yaxşı bəs. Kimdir bu yetimi döyən? Bizdən bir kurs yuxardılar. Ama bence necə subut tapacağıq onu fikirləşmək lazım. Yaxşı gözlük tapıldı. Yoxsa onların başına bir boyun açacaydım ki gəl görəsən. Ay kız biraz sakit danış, eşidib eləyərlər biabır olarıq. Biz biabır olarıq. Qoy onlara ayıb olsun. Üzü itib, heç bir cidərlə də deyildi. Bugün üzü itirə, sabah komplekt itirəcək. Ha. Nə vecdərlə, pul hardan gəlib, hardan gedir. Baxa, baxa, əgər onların yanında da belə danışasansa, dur indən çıx gedək. Onlarla başqa cür danışacağım. Görərsən, bilirsən nə var. Nə qədər ki başınıza çıxmayıblar, gərək toyumuzu eləyib, kızı aparar evimize. Yoksa günde bir bayram gelir. Kim deyir ona? Günde bayramlık aparan, ne bileyim, ad gününde hediye aparan, ne. Ne zahmet çekirdiniz. Sağ olun kızım. Zahmet yoktu. Çok sağ olun, çok sağ olun. Deyirəm, şükür Allah'a. Şükür. İndi qudayıq. Bir-birimizlə açıq danışmalıyıq. Oh! Hoş gəlmişsiniz. Kim mən görürəm, ha? Hoş gəlmişsiniz. Hoş gününüz olsun, Fərruh qardaş. Hə, necəsiz? Yaxşıyıq, şükür Allaha. Sizin cavabınızdan sonra lap yaxşı olacaq. Buyurun eşitirik size. Bala kişi, ay bala kişi. Öz aramızdı bomba kız da bu. WhatsApp'taki şekil. WhatsApp'a kız şekli koymamış ama. Necə koymamışam? Bax da bir dənə. Bala
kız değil, koyundu. Adı da Ağca'dı. Ne danışsan? Ayda, ne bileyim. Dur, dur abi. Tamam, de. Hayda, kayıtmış kız bana kayıp yazıp. Dersini vereceğim. O de, bana düşüren yazıp. 28'i bir de 34'ü. Aynı 34'ü. Al o senin sıra nömrendi. Nezelen ben. Uşaklar. Siz evvel onun verdiği dersleri okuyun, sonra kayıp söhbət eləyərsizlər. Einstein'in başını almaq işlerinden sonra dil açıb ha. Ha, çok gülməliydi Nusrat. Gülməliydi. Öz aramızda alma Einstein'i yok, Newton başına düşmüş. Yo! Yeter dedi. Yüzü vaxt elə bilən kız. Einstein var. Neyse. Ne oldu Benizu? Bacı ne olur? Bir daha hiç vakit demem, kayserim soysmuyor. Eyleş. Nasıl olur? Müəllim, İncin problemi var ama demek istemir. İnci yaxşısan? Danışmak istiyorsan. Ders olmak istemiyorum. O var mı? Geç. Haradaydın bayağı adam? Biraz işlerim vardı. Sonra söhbət ediyorum. Böyle dersimize kesmemişten evvelce istedim sabah keyif tapışırını vereyim. Hərə bir layihə çəkib gətirəcək. Nə layihəsidir Murad müəllim? Arzusunda olduğunuz bir layihə. Elə bilin ki, mən investoram, sizin layihəyə pul qoyuram. Siz də elə bir layihə çəkin ki, məni inandırın, mən də sizin işinizə görə sizi qiymətləndirim. Aydındır? Aydındır. Kızım, bacınla danıştın, bayağıdan zəng edirəm, nəsə cavab vermir. Dünün akşam da otağından çıxmadı. Mən baxdım, şey, otağındadır. Sadəcə dərsi çoxdur deyə kitab elə qucağında yuxuya gedib. Hə? Lap yaxşı. Şəfa. Kızım. Bacından müqayyət ol. İnci bizim son beşiğimizdi. Yad olmağını heç vaxt hiss eləməməlidir. Mənim gözəl qızım. Siz iki öz də mənim canımsız. Eğer size bir şey olsa, ben ölerim. Ona göre hemşe birbirinizin yanınızda olun. Bu danıştıklarımızı da inci bilmemelidir. Danıştıklarımız öz aramızda kalmalıdır. Yaxşı adım, artık ben bilmeyeceğim. Benim güzel kızım. Of İnci, of!
yüzüne bir şey desem ben neyini yiyeceğim? Atam bilse ne olacak? Topuş, üç tane çay verersen, yazarsan lise defterine stipendiye de vereceğim. Bir dakika diye adı bala kişi. Başa düşmedim. Sen hemşe yemeği özünden getirirdin, aparırdın. Çayı da hemsinin. İndi çay zat istiyorsan benden, böyle. Şimdi fark var, indi alırım da. Üç tane çay ver, böyle maraklı olsun. Ya problem yoktu, maraklı diyende ki. Problem yoktu. Bu bir. Utanma, bundan sonra ne lazımdı ki? Çok sağ ol. Sağ ol. Sağ ol. Çaylarım. Çaylarımız geldi. Ay. Uy. Kaşe, maraklı sohbet. Çok sağ ol. Çayları koydum. İndi gidebilirsin. Allah, bu uşağın hareketleri öldürüp demedi. Ben de seni öldüreceğim ahırda. Niye? Bizim esas işimiz bundan sonra bala kişini kim deyip onu tapmaqdır. Ben üstümden bu ləkəni təmizləməliyəm. Belli de. Sen ben dediğimle maraqlandın. Bala kişiyle qırağda söhbət edən olur. Bütün birinci kurslarla maraqlandım. Heç kimin bala kişinin əlaqəsi olmuyor. Ama sen narahat olma. Bir xəbər olsa sənə deyəcəm. Sənin bala kişini döymədiyinə mən əminəm. Bu yaxınlarda səni sevindirəcəm. Ne danışır Allah? Bu Afak da görməmiş deyə, yenə qrupa öz şəkillərini göndərib. Evet, rədd edin də bunu qrupdan da. Gecəlik bizi. Rədd edə bilmirik də, qrupu o açıb. Super canım, əlasın. Səbinə yaz. Nəyə baxırsın? Ay qız, burada hamı sənin dalınca danışır. Məndən deməkdir. Çalış, dostluğu, düşmənivi tanı. İnci? Kızım? Ne soğuğu? Telefonu niye cevap vermişsin? Doğrudan Pervizen gelmişti. Deyir bütün günü derste ağlamışsın. Bak bayağıdan özüme yer tapabilmirim. Atar oğlunu çok güzel oynuyorsun. Ne danışırsın kızım? Kızım. Kızım sözü deyince nece de güzel yaraşır. Çok öreğine deyirsen. İnci, neyse. Yaxşısın İnci. Yaxşı değilim.
Çünkü kızın olmadığımı bilirim. Ögey olduğumu bilirim. Mənim deyən bir söz nədir? İdman zalı. Nə? Ala, iki saatdir bunu fikirləşsən. Çox mənasız, məntiqsiz ideyadır. Hər yerə baxsaydı idman zalıdır, dalı. O birisi zallardan bu zalın fərqi bilsən nədir? Açıq havada olmasıdır. Sən dərsən, nə açıq hava, nə bağlı hava. Ərbi səhər. Ərbi, ayaq. Olsun ayaq, ərbi səhər. Diqqətlə qulaq as, bir dəfə deyirəm. Mənim deyəmə bax. Nüsrət. Gözəllik salonu. Bəh, bəh, bəh. Bütün nə qədər gözəllər var, hamısı gəlcək o salona. Necədir? Çox dəxlisiz. Çünki bütün binaların altında gözəllik salonu var. Sən başa düşməzsən, deyir gözəllik dünyanı xilas edəcək. Mənim də fikrim budur ki, bütün gözəllər hamısı gəlsin o salona. Hə? Yaxşı, bəs mən nəyin yiyəcəm? Sən şeylə də, yox, ayaq sürücə, ged evə. Al, 4 saatli fikirlərsə, nə tapmırsan sən? Yox, yox, mənə bax. Sən belə getsə qabağa gedə bilməyəcəksən. Ged moykada zatda işçə də, yəni də sürəyə pulu zatı çıxardarsan. Gözəl ideyadır ya, gözəl. Ola, sən öl cibidin. Üçün sənin başına. Ne mariyem triyar edil mi bacı kendi yarıdan. Mən də Hindistan mahnıları ilə, layihələrimlə dünyaya səs salacaq. Çox səs küy salmırıq. İndisi belə can üstümüzə gələcək. Qızım, çox sağ ol. Bizə çox kömək elədin. Mehbari ilə bizi bağışdırdın. Oğlunun üstünə vicdan əzabını götürdü. Mən də elə bunu demək istəyirdim sizə. Tural indi çox yaxşıdır. Sudan qorxmur. Dostlarının ölümündə artıq özünü günahkar hiss eləmir. Mən sizə demişdim, Tural yaxşı olana qədər onun yanında olacağım. Tural indi çox yaxşıdır. Qızım, xanım mənimə, siz də mənə başa düşün. Qırağdan səhv başa düşülə bilər. Adıma söz gəlməyini istəmirəm. Mən sizin sözünüzü yerə salmadım ki. İndi siz də mənə başa düşün. Bilirəm, bu sözü demək ayıbdır. Sən mənim tələbəmsən, mən sənin müəlliməm. Amma bağını Tural səni çox istəyir. Sən indi mənim oğlumdan ayrılsan, o yenə pis olacaq. Nə olar, bir az səbr elə. Birazdan lap çəkin olacaq. Tural nə qədər ki, mənə öyrəşməyib. Bu oyunu burada bitirməliyik. Banu, xahiş edirəm. Yalvarım, oğlumdan ayrılma. Bax, sən mənim sözümü yerə salmadın. İndi də mənə qulaq as. Özün də bu işin içindəsən. Bir az da səbr elə. Nə olur eləmə, nə olur eləmə, niyə həmişə məndən şübhələnirsən? Sən nə cür adamsın? Heç abrahaya yoxdur səndə. Açarı ona görə qayıtardım ki, gedib ikinci qələt eləyəsən. Niyə başa düşmək istəmirsən ki, mən heç eləməmişəm? O uşaqla səndən başqa kimin işi ola bilər? O qədər söz dedim sənə. Səndən adam olmayıb, olmayacaqdı. Oğlum, istəyirsən öz otağına ged. Atan indi biraz əsəbidir, hə? Heç yana gedən deyiləm.
Qoy zəhərini təksin. Hansısa məni sancmamış, sakitləşən deyil. Atanla danışırsan. Ağzını danışırım ben. Daha bu işin başını bırak. Elədiklərimizi də yadından çıxart. Ha, düz deyirsən. Bayaq da onların qruplarında maraqlandı. Hələ də Pərvizin elədiklərini fikirləşirlər. O elə də fikirləşsinlər. Bala kişini bizim döydüyümüzü heç kim heç vaxt bilməyəcək. Bala kişini bizim döydüyümüzü heç kim, heç vaxt bilməyəcək. Yadındadır bu parkda ilk görüşümüz. Bu üzük senden başka hiç kimin parmağına yaraşmaz. Ben anama mesaj yazdım, deyim ki biz buradayız. Narahat olma, atanla danışmışam. Dedim biraz gəzdirib gətirərəm. Yaxşı. Yaxşı ki gəldiyə gəzməyə. Sənə də biraz başın açıldı. Gülşən? Bu kimdir? Siz mənə tanış gəlirsiniz. Elə bil hadisə görmüşəm sizi. Yəqin universitetin həyətində görmüşsünüz. Mən Gülşənin nişanlısıyam. Elə bildim, bilməyəcəm. Ne vaxta kimi gizləyəcəkdən? Bunu sənə kim dedi? Sancə. Böyük bacı bildiyim Şəfa dedi. Buna nə deyəcəksən? Atacam. Şəfa hər şeyi səhv bilir. Hə. İndi deyəcəksən ki Şəfa hər şeyi səhv bilir. Elə bir şey yoxdur. İnanmayacağım Zeynal müəllim, inanmayacağım. Özünüzü yalandan yormayın. Sen benim kızımsın. Yalan danışma. Yalan danışma, düzünü denen kimim ben? Sen benim kızımsın. Şafaya ben yalan dedim.
Şafa benim kızım değil. Ögey olan Şafa değil.